Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, həqiqətən sən ən doğru bir yoldasan. Və alaykum salam və rəhmətullah və bərəkətu. Qardaş deyir ki, bəzi qardaşlar var ki, imkansızlıq səbəbi ilə evlənə bilmirlər və bu səbəblə də sıxıntıya düşəblər. Onlara nə nasihat edərsən? Qardaşlarım, Şeyx ibn Əlbaz rahiməllahu əh bu barədə sual verilir və mən də istədim ki, şeyxin Bu suala cavabını necə elədim? Şeyx ona sual verən şəxsə deyir ki, həmin qardaşlarıma, həmin kəsələrə Allahdan qorxmağı və səbir etməyi tövsiyə edirəm. Evlənənə qədər və bunu bacaranə qədər tövsiyə edirəm ki, səbr etsinlər və həmçinin onlara tövsiyə edirəm ki, onlar bu evlənə bilməmək səbəbi ilə özlərinin qorunma yolu olaraq oruç tutmağı özlərinə adət etsinlər və oruç tutsunlar. Allahdan qorxsunlar və həminin oruç tutsunlar. Allahu Zə və Cəllə qardaşlarım Ən-Nur surəsinin 33-cü ayəsində buyurur ki: "Qoy evlənməyə imkanı olmayanlar, Allah öz lütfü ilə onları varlandırana qədər ismətlərini qorusunlar." Məsələ qardaşlarım insanın Dünyada yaşadığı zaman ismətli yaşaması, ismətini qoroması, hətta evlənənə, bilənə qədər. Qardaşlarım, bizə vacib olan və bizə əmr olunan ismətimizin qorunmasıdır. Haramlardan uzaq durulması, hətta Allah səni öz fəziləti ilə evlənməyə bacarda, bacarana qədər, səni zəngin edənə qədər. Şeyx yenə davam edir, deyir ki, və həmçinin sənə oruç tutmağı tövsiyə edirəm. Necə ki bu, Məhəmməd sallallahu alayhi və sallamın cəvanların toplumuna tövsiyəsi idi. Allahın Rəsulu deyirdi ki, ey cəvanlar toplumu, sizdən kim evlənməyi bazarırsa, evlənsin. Bu gözün və həmçinin övrətin qorunması üçün, ayıp yerlərin haramlardan qorunması üçün daha gözəldir və daha üstündür və kim ki bacarmırsa, o oruç tutsun və bu da onun üçün bir qalxandır. Və şeyx yenə də davam edir, deyir ki, əgər sən evlənməkdən maddi cəhətdən acizsənsə və bunu bacarmırsansə, Allahdan qorxu və səbir et. Dualarda ictihad et, dualarını çoxald və haramdan və fitnədən uzaq durmağa çoxlu çalış. Qadınlara baxmaqdan özünü qoru, qadınlarla bir yerdə və bir toplumda olmaqdan qaç. Hətta Allah bu səbəblə Bu istiqamətli yaxşı aməllərlə sənin üçün evlənməyi asanlaşdırsın. Və həmçinin şeyxin sonra nəsihəti vardır ki, və şeyx deyir ki, əgər sən qardaşlarından kimdənsə borc alıb evlənə bilirsənsə, onlardan borc alaraq evlən. Və bil ki, sən iffətli olmaq, ismətli olmaq səbəbiylə və niyyətiylə əgər borc alıb Evlənmək istəyirsənsə, bülkü Allah götürdüyün borcu sənə qaytarmaq üçün kömək edəcəkdir. Və şeyx deyir ki, evlən və sənə müjdələr olsun xeyirlərin gəlməsi ilə. Necə ki Allah Azzə və Cəllə An-Nur surəsinin 32-ci ayəsində deyir ki, aranızda olan subay kişiləri və ərsiz qadınları Əməli salih kölə və kənizlərinizi evləndirin. Əgər onlar kasıbdılarsa, Allah öz lütfü ilə onları varlı edər. Allah lütfü ilə genişdir, biləndir. Qardaşlarım, Şeyx Münebaz rahimehullahın burada demək istəməsi, bu ayəni gətirməsi, əgər bir kəs iffətli olmaq üçün, qorunmaq üçün, dinini, özünü qorumaq üçün evlənərsə, qorxmasın. Allah onu öz lütfü ilə zəngin edəcəkdir. Və Məhəmməd sallallahu alayhi və sallam Şeyx Davam edir deyir ki, Allahın rəsulu və elçisi demişdir ki, 3 şəxs vardır ki, Allah onlara yardım etməyi öz üzərinə haqq qolaraq qoymuşdur. Onlara kömək etməyi öz üzərinə haqq qolaraq qoymuşdur və ondan iffətli olmağı, ismətli olmağı istəyən, evlilik istəyən. İffətli olmaq üçün evlənən Allah zəvaçla onun əvəzinə bu ona yardım edəcək borclarının qaytarmasına və həmçinin Məhəmməd sallallahu əleyhi və səlləm başqa bir hədisdə deyir ki, kim insanlardan bir mal, yəni borc onu qaytarmaq niyyəti ilə götürərsə, yəni insanları aldatmaq niyyəti ilə deyil də qaytarmaq niyyəti ilə götürərsə, Allah onu onun əvəzindən qaytaracaqdır və ona kömək edəcəkdir. Sonra şeyx davam edir, deyir ki, əgər sən bunu qardaşlarından borc götürsən, iffətli olmaq üçün, evliliyi qorumaq üçün, evlənmək üçün bil ki, Allah azza vəcə sənin əvəzinə bunu verəcəkdir. Və sonra şeyx yenə də məsləhət edir, deyir ki, əgər sənin gözəl qardaşların varsa, ola bilsin ki, bir nəfər bu evliliyi məsələsini üzərinə tam götürə bilməz. Onu bir neçə qardaşların arasında paylaşaraq Bu bir hissəsini, digər bir hissəsini qoyub da kömək etsinlər, Allah da sənin işini asanlaşdıracaqdır və bu iffətli olmaq istəsən, salamat qalmaq istəsən, Allah səni bunları verəcəkdir. Şeyx Məlimaz rahimehullahın evlənmək evlilikdə çətinlik çəkən və bu barədə sıxıntısu olan kəslərə etdiyi nəsihət və tövsiyədir. Allah daha gözəl bilir.